Salam, əziz və hörmətli dostlar, hər vaxtınız xeyir. Bu gün nədir? Fevral ayının 16-sı 2022-ci ildir. Bir çox ölkələrdə hava çox soyuqdur, qardır, çoxğundur. Amma Kaliforniyada gördüyünüz kimi çox gözəl bir havadır. Və ə, mənim üçün bu gün xüsusi bir gündür, çünki ona görə özəldik ki, 25 il bundan qabaq fevral ayının 6-sında mən Kaliforniyaya gəlmişəm və Azərbaycandan geyindiyim o qalın paltoyla səhrəsi günü gecə demək Losanxeles havaportuna düşmüşəm təyyarə. Təyyarədən və səhər şəhərə çıxanda belə bir gözəl mənzərə ilə rastlaşmışam və inana bilməmişəm ki, qışın ən kəskin bir dövründə Kaliforniyada hava belə gözəl olar. Və gördüyünüz kimi belə gözəl çiçəklərdir hər yer. Hər yer yaşıllıqdır. Və mən də bu yaşlılıqda gəzirəm və bu günlərin indi hal-hazırda mövsümüdür və bu mövsümdə mən bu çəkiliş elədim sizə. Və istədim ki, canınıza biraz hərarət gəlsin, istilik gəlsin. Bizdə hava bir həftə idi həddindən artıq isti idi. Amma dünən möhkəm dolu yağdı. Amma bu günlər də deyirlər ki, hava yaxşıdır, super havadır. Yay havası, əsl yay havası və gördüyünüz kimi də çiçəklər açdı.